fotolarınızdan bu cür istənməyən obyektləri silmək istəyirsiniz, bunun çox sadə, rahat yolu var. Bunun üçün telefonunuza bir proqram yükləməyiniz kifayət edir. Telefonunuza Magic Eraser proqramını yükləyərək istədiyiniz fotodan istədiyiniz obyekti silə bilərsiniz. Gəlin bu proqramın necə işlədiyinə baxaq. Magic Eraser mobil tətbiqini açırsınız. Buradan həm kamera, həm qalereya seçimi var. İstəsəz şəkli eyni anda çəkə bilərsiniz və yaxud da ki, qalereyanızda olan şəkildən istifadə edə bilərsiniz. Mən qalereyamda olan bu şəkildən istifadə edəcəm. Burada stolun üzərində gördüyünüz bu papağı mən şəkildən, fotodan silmək istəyirəm. Bunun üçün brush tool-unu seçirəm və buradan şəklin üzərinə papağı seçirəm. Daha sonra isə ekranda olan remove düyməsinə toxunuram. Və göründüyü kimi masanın üzərinə papaq silindi. İstənməyən obyekt şəklin üzərindən silindi. Siz də Magic Eraser proqramını yükləyərək rahat şəkildə istədiyiniz fotoları redaktə edə bilərsiniz.